Use correct tense forms, düzgün zaman formalarını seçin. If'le başlayan şart budak cümlemiz var. Bildiğimiz gibi if'le başlayan şart budak cümlesinde biz if'ten sonra indiki saati zaman koyabiliriz. Eğer if'ten sonra indiki saati zaman yani present simple istifade edersek, bu halde cümlenin diğer tarafında biz present simple, future simple ve emir cümlesini istifade edebiliriz. Lakin eğer if'ten sonra biz past simple, keçmiş saat zaman istifade edersek, diğer tarafta would ve should'la işlenen keçmişe nazaran gelecek zamanın sade formasını istifade edilmeli. Demeli biz if'ten sonra ya indiki saate ya da keçmiş saate koyasıyız. If ümumiyyətlə şərt budaq cümləsi yaradır. Biz şərt və zaman budaq cümləsindən bəhs edərkən bağlayıcıdan sonra gələcək zaman qoymuruq. Buna görə bizim C və D variantımız, yəni 3-cü və 4-cü versiyalarımız yanlışdır. Digər tərəfdə uzlaşmaya baxaq. Birinci versiyamızda rains indiki zamanda, would isə keçmişə nəzərən gələcək zamandadır. Bunların arasında uzlaşma olmadığına görə bu versiyamız da yanlışdır. Digər versiyamızda rain keçmiş zamanda, shall isə gələcək zamandadır. Keçmiş zamandan keçmiş zaman formaları və keçmişə nəzərən gələcək zaman uzlaşır. Yəni gələcək zaman uzlaşmır. Buna görə bu versiyamız da yanlışdır. Sonuncu versiyamızda isə if-dən sonra indiki saat zaman, digər tərəfdə isə gələcək saat zaman qoyulubdur. Mənayı nəzərə yetirək. If it doesn't rain, we shall go for a picnic by the river tomorrow. Əgər yağış yağmasa, biz sabah çayın yanında piknik eləmək üçün gedəcəyik. Fikirdir, bu isə tamamilə doğru versiyamızdır. Deməli, if özündən sonra indiki saat zaman, cümlənin digər tərəfində isə gələcək saat zaman qəbul edə bilər.